Vicdan insana doğru ilə yanlışı ayırmağa istiqamət verən, çox vaxt insanların əxlaqi prinsiplərini, dəyərlərini və inanclarını əks etdirən daxili hissdir. Bu, fərdləri etik davranmağa sövq edir və onların əxlaq standartlarına zidd getdikdə günahkarlıq və ya peşmanlıq hisslərinə səbəb ola bilər. Vicdan mədəniyyət, tərbiyə, din və şəxsi təcrübə kimi amillərlə formalaşır və qərarların qəbulunda mənəvi kompas rolunu oynayır. Mənəvi dəyərlərə əsaslanan bu daxili səs fərdin öz davranışını qiymətləndirməsinə, özünü yoxlamasına və sosial normalara uyğun hərəkət etməsinə kömək edir. Vicdan nədir? Vicdan doğuşdan mı, sonradan mı formalaşır? Vicdanlı insan hansı xüsusiyyətlərə sahibdir? Vicdan ölür mü? Mövzusunun müzakirə olunduğu başqa söhbət başladı. Salam, hörmətli tamaşaçım, xoş gördük hər birinizi. Başqa söhbətə baxırsınız. Bizim hər zaman efirlərdə tez-tez görmədiyimiz, söhbətlərini tez-tez eşitmədiyimiz, amma eşitmək istədiyimiz insanlar qonaqlarımızdır. Nurəddin Mehdixanlı, xalq artisti, xoş gəlmisiniz. Xoş gördük. Və Aydın Talıbzadə, əməkdar incəsənət xadimi, professor. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Bugün biz bu iki dəyərli qonaqla nə haqqında danışacağıq? Cəmiyyətdə bəzən kimsə kiməsə bir haqsızlıq eləyəndə ya da kimsə bir haqsızlıqla qarşılaşanda vicdan axtarırıq. Deyirik, vicdanın olsun, vicdanlı olmaq lazımdır. Vicdan nədir və vicdanın səsini nə zaman duyuruq? Vicdan biz doğuşdan bizimlə bərabər mi doğulur, yoxsa sonradan vicdan formalaşır? Vicdan ölür mü? Bax, bu suallar bizim əsas suallarımızdır və bizim qonaqlarımızla bu sualların cavabını axtaracağıq. Kimdən başlayacağımı bilmirəm. Professordan. Nurəddin müəllim, xalq artistindən ondan başlayacaq. O siz ona. Gəlin o zaman belə eləyək də. Nurəddin müəllimin dediyi kimi professordan başlayaq. Aydın müəllim. İnsanlar elə sözlər var ki, istifadə eləyirlər axtarışındadır, amma bunu soruşanda bu nədir, onun cavabını verə bilmirlər. Gəlin o zaman başlayaq bizi izləyən tamaşaçılar üçün ki, aydınlaşdıraq, bu vicdan nədir və nə vaxt biz onun səsini duyuruq? Vicdan elə bir his, elə bir duyğudur ki, insana insan qalmaq üçün hədiyyə edilib. Və mən bu hədiyyədən istifadə edib, sizin bu verilişin bütün redaksiya heyətinə sonsuz təşəkkürümü bildirirəm ki, çox sağ olun. Bizi bu qədər ağır, bu qədər məsuliyyətli, bu qədər çətin və çətin olduğu qədər də həssas bir mövzuda danışmağa dəvət eləməsiniz. Yəni, bu o deməkdir ki, siz bizə şərəf vermişsiniz. Bu mövzuda danışmaq həddindən artıq dərəcə çətindir. O dərəcə çətindir ki, elə bil sən közərmiş kömürün üstü ilə addımlayırsan. Vicdan haqqında hər bir insanın bu studiyanın dışına çıxaq və müxtəlif insanlardan sorğu aparaq. Biz görəcək ki, hər bir insanın öz fikri, öz anlayışı var vicdanla bağlı. Birinci növbədə mən təklif eləyərdim ki, üç konsept üzərində quraq. Tamam, hansı konseptləri təklif edirsiniz? Birinci, vicdanın etimologiyası. Tamam. Vicdan nədir, nədən formalaşır, necə yaranır? Bu birinci konsept. İkinci konsept, vicdanın sosial, fəlsəfi, psixoloji aspektləri. Bu üçüncü aspekt. Sıxışdıra biləcəyi bu ikinci aspekt və dördüncü aspekt mənim üçün çox önəmli olan və çox dəyər verdiyim Abbas Səhhətin vətən şeiridir. Deyir, vətəni sevməyən insan olmaz, olsa ol şəxsdə vicdan olmaz. Yəni, bu elə bir konseptdir ki, burada artıq vətən və vicdan anlayışları bir-birindən müsavi tutulur, tən tutulur. Vicdan qəlblə duyub anlamaq, duyub dərk etmək deməkdir. Ancaq vicdan sözünün kökü vav, cim, dal hərflərindən ibarətdir və bu sözün semantik çəmbərinə, məna çəmbərinə vəcd, vicd və vücud sözləri aiddir. Yəni, birbaşa şəkildə vicdan sözü gəlir çıxır vəcd sözünə, yəni sufilərin istifadə etdikləri vəcd sözünə və vicdan sözünə də sufilər belə tərif verirlər ki, bu şövq məqamında şövq
duyğusu ilə, qəlblə dünyanı dərk etmək deməkdir. İntuitiv şəkildə bunu anlamaq deməkdir. Və biz gəlib görsək ki, vicd nə deməkdir? Vicd sərvət deməkdir. Vicdan insanın sərvətidir. Və buradan vücud sözünə də gələndə var olma deməkdir, məxluq deməkdir və sözümün əvvəlində dediyim kimi insana insan qalmaq üçün hədiyyə ilə olunmuş bir nəsnədir vicdan. İndi gələk bunun elmi tərəfinə. Məsəl üçün, ivrit dilində mən rus dilində də baxdım, ingilis dilində də baxdım, ivrit dilində də baxdım. Məsələn, ivrit dilində çafın sözü ilə bildirilir. Çafın gizlidə olandır. Gizlidə qalan bir şeydir. Və o yəni qəlbin, qəlbin səsi kimi anlaşılır, qəlbin səsi kimi yazılır. Və vicdan anlayışının mənimsənilməsində iki istiqamət var. Yəni onun alimlər iki yöndə yazılırlar. Bir evolyusiya yoludur. Bir də intuitiv yoludur. Evolyusiya, yəni vicdan insana təbiət tərəfindən verilməyib. Vicdan sosial, psixoloji bir təzahürdür. Və ya insanla bərabər doğulur. İnsanla bərabər doğulmur. Sonradan alınır. Sonradan meydana gələn bir his. Bizə aşılanır cəmiyyət tərəfindən, ailə tərəfindən, bizim ünsiyyətimiz tərəfindən. Təsadüfi deyil ki, vicdan üçün deyirlər. Vicdan kognitiv prosesdir. Məhz proses sözünün altında mən xət çəkirəm. Psixi prosesdir. Və çox maraqlı bir məqamlar var. Necə olur ki, bu vicdan peyda olur, yaranır. İnsan doğulanda bizim əllərimiz belə işləyir. Yəni, egoist başlanğıc. Egoizm, hamısı mənim. Hamısı mənim. Egoizm, egoist başlanğıc çox güclü olur insanda. Amma sonradan, yəni uşaq anından olandan öyrəşir. Yemək onun, oyuncaqlar onun, bütün insanlar onun. Elədirmi? Maraqlı məqamlara toxunur. Elədirmi? Və bundan sonra isə o elə ki, böyükür, artıq alışıb hər şeyə də. Mənimdir, ata da mənimdir, ana da mənimdir, ananın sevgisi də, atanın sevgisi də mənimdir. Amma birazdan sonra biz ona altruizmi öyrənirik, öyrədirik. Başqaları ilə paylaşmaq yolunu öyrədirik. Və bunda biz görürük ki, egoist məqamlar pislənilir. Amma altruist məqamlar əksinə alqışlanır. Bax, egoizmlə altruizm arasında olan konfliktdə məhz vicdan formalaşır. Mən gərək başqaları üçün yaşayam ki, insanlara xeyir gətirəm. Xeyir vicdandır. Vicdanla bağlı nə varsa, o xeyirdir. Və burada vicdan burada formalaşır. Nurəddin müəllim, Aydın müəllim çox dərinliyini izah elədi. Amma vicdanın tərkibində bir əzab var, bir əziyyət var. Heç kim heç vaxt eşitməmişdə vicdan həzzi kimsə desin, vicdan ləzzəti deməz, amma deyirlər vicdan əzabı. Vicdan bir əmələ görə, əmələ görə yaşantılar olur. İçində bir əzabı olan bir sözdür, doğrudur. Sizcə bu vicdan nə vaxt hərəkətə keçir? Nə vaxt tərpənməyə başlayır? Səməd Orun Vaqif pyesində Vakifin dilindən deyilən bir söz var. Vicdan dedikləri bir həqiqətdir. Beşiyi, məzarı, əbədiyyətdir. Deməli, birinci görüntüdən, tərif ondan ibarətdir ki, vicdan həqiqətin göstəricisidir. Və beşiyi, doğuluşu və sonu əbədiyyətdir. Yəni daima var olan bir şeydir. Amma nə şəkildə var olan bir şeydir? Məsələn, ərəblərdə bir hicab sözü var, düzdür? Hicab qapanmaq deməkdir. Amma bir parçaya qapanmaq anlayışı deyil bu. Əyriyə, yalana, zinaya, harama, başqasının malına göz dikməyə, məzluma zülüm eləməyə, haqsızlığa,
ədalətsiz olmağa qapanmaq. Pis olan şeylərə doğru qapanmaq, özünü qoruma instinkti. Gözəl yerdən toxundu Nurəddin müəllim. Ancaq qapanmaq təkcə sən vicdan onluq susur ki, sən qapanırsan. Sən yox, mən başqa yox, mən fikri başqa. Yəni bu sayaq nəsnələrə qapalı olacaqsan. Sən bu sayaq nəsnələrə qapalısan, sən nəyə açıqsan? Ədalətə, doğruluğa, düzgünlüyə, başqalarının haqqını tanımağa. Missiyanı, bəşər övladı olaraq missiyanı anlamağa çalışırsan. Deyir ki, filankəs vicdanlı adamdır. Nədən? Düz danışır. Yalan danışmır. Haqqa haqq deyir, haqqa haqq deyir. Ağa ağ deyir, qaraya qaraya deyir. Amma vicdansız kimə deyirik? Vicdansız bunun əksi olanlara deyirik. Yəni, insanın içərisində adına vicdandır, adına kompastır, adına qiblənümadır, adına nə deyirsəndir. Orada bir his var, orada bir məhək daşı var. O sənə xeyirlə şəri, ağla qaranı göstərməkdə yardımcı olur. O sənin yol göstərənindir. Deyir, insan doğuluşdan Tanrıya, kamilləşməyə doğru getməlidir. Bu yolda sənin birinci yol göstərənin sənin vicdanın olacaq. Ha, bu vicdanın formalaşması məsələsi. Qumaşın nədirsə, sənin nə cür tiksələr o olacaqsan. Ərhəm dərhəm. Hə, mən tez-tez bir şey təkrar edirəm, xoşum gəlir bu sözdən. Deyim, mən sözüm də müəllif özüməm. Hər kəs yediyi çörəyə oxşur. Sən nə ilə qidalanırsan, səni nə ilə qidalandırırlarsa, sən də həmin o qidanın məhsulu olacaqsan. Vicdanlı adamlar abır-həya sahib olurlar. Amma vicdansızlarda abır-həya anlayışı olmur. Onların sadəcə bayaq dediyiz kimi, aydın, onun egası var, onun öz istəkləri var, onun özünün yemək istədiyi var, mənimsəmək istədiyi var, qazanmaq və qapmaq anlayışı var. Niyə vicdan məsələsində sadəcə əzab göstərilir? Niyə vicdan əzabı var və nəyə xidmət edir? Mən Nurəddin müəllim dediklərindən bağlı bir məsələ demək istəyirəm. Deməli, 19-cu əsrin romantik şairlərindən biri deyir ki, vicdan qanunlar qanunudur. Yəni, qanunlar üstündə dayanan fövqəl qanundur. Cəmiyyət nə ilə idarə olunur? Qanunlarla idarə olunur. Qanunlar nə qədər yaxşıdırsa, cəmiyyət bir o qədər gözəldir. Amma bütün bu qanunların idarə olunmasını dəstəkləyən bir nəsnə var, o da vicdandır. Vicdan qoruyucudur. Onda aydın müəllim, qanun üstündür yoxsa ədalət? Ədaləti qanun təsbitləyir. Həmişə yox. Ədalət qanunla müəyyənləşdirir, amma vicdan elə bir şeydir amma ki... Amma ədalətdir mülkün təməli. Mülkün təməli də qanun da ədalətdir. Yox, qanun həmişə ədalət ola bilməz. Bir dəqiqə. Qanun. Yox, bir dəqiqə. Üzr istəyirəm, bir dəqiqə deyənin. Bir var ki, mən qəlbin sözü ilə, qəlbin səsi ilə hərəkət eləyirəm. Çox gözəl bir söz var. Deyir ki, vicdan Tanrının səsidir. Tanrının səsi qanunlardan alidir, qanunlardan yüksəkdir. Qanun ədalətlə hökum verir. Sən əgər bir şeyi oğurlamısansa, cəzasını almalısan. Ədalətdir də, qanun ədalət. Oğurluq eləmişsən, cəzası var. Qanun ədalət deyil. Qanun ədalət. Qanun ədalət deyil. Razı deyiləm sizinə. Qanun ali ədalət. Ədalət qanundan üstündür. Vicdan. Allahın səsi dediz ha. Allahın səsi ədalətin səsidir. Allahın səsi. Amma qanun ayrı yox, şeydir. Yox, cəmiyyətin qanun var. İnsanların qoyduğu qaydalardır. Qanunla hökm çıxarmaq, ədalətlə hökm çıxarmaq deməkdir. Amma yəni bütün hakimlər mi, bütün hökmlərini qanundan verir? İdealdan danışırıq. Hə, idealdan. Mübahisə eləmir. Yəni yox, mübahisə yox. Deyil. Vicdan elə bir şeydir ki, sən yalnız qəlbinlə hökm verirsən. Qəlbin hökmü ilə qanunun hökmü bir yerə sığmır. Nurəddin müəllim danışanda dedi həya. Bax, mən danışanda evolyusiya yolunu dediyim, bir də dedim həya məsələsi. Bax, intuitiv yol. İntuitiv yolda vicdan
həyadan qaynaqlanır. Mən bunu eləsəm, başqaları mənə nə deyər? Utanc verən bir şeydən yaranır. Əgər mən egoistəmsə, bu utancdır. Bax, bu göndə sözün əsl mənasında vicdan sonradan formalaşan bir nəsnədir. Amma intuistlər deyirlər ki, intuisiya ilə hərəkət edirlər və deyirlər bu tanrının səsidir. Amma sizcə Aydın bəy, vicdan əgər sonradan formalaşan bir şeydirsə, bunun məktəbdə ya da müəyyən yerlərdə öyrədilməsi lazımdır da, bunu eləmək vicdanını formalaşdırır. Bunu eləyin ki, vicdanlı olun. Bəli. Amma bəzən kənddə, kəsəydə heç bir məktəb oxumamış, bir toplumda olmamış insan, misal üçün deyək ki, savadsız bir insan hansısa bir şeyi eləyəndə sonra onun əzabını da çəkir, içəridə onu bir şey tərpədir. Sizcə bu öyrənilmiş, öyrədilmiş məsələdir? Yox, sadəcə olaraq belədir də. Biz toplum içində yaşayırıq. Fərqi yoxdur, sən kətdə yaşayırsan, bölgədə yaşayırsan, şəhərdə yaşayırsan. Sən əgər insansansa, artıq a priori sənin içində o duyğuları var. Kiməsə yardım etmək, kiməsə kömək etmək. Və bax, buna görə əgər sən, tutaq ki, bayaqlara biz Nurəddin müəllimlə danışanda dedik, əgər bir insan pis vəziyyətə düşübsə, hamısı onun üstünə düşürsə və sən görürsən ki, bu mümkündür və sən susursansa, sən deməli vicdansızsan. Söhbət bundan gedir. Bir millət əgər varoluşunu istəyirsə, bağçasından uşaqlarını doğru düzgün tərbiyə verməyi bacarmalıdır. Onları yetişdirməyi bacarmalıdır. O yetişdirmə prosesi necə getməlidir? Təkcə sözlə yox, o sözü deyən adam əməli ilə nümunə olmağı bacarmalıdır. Və o nümunələr yetişdirir o dediyiz. O kənddə deyirsiniz, o insan gedir bir filan kəsin həyətindən keçəndə orada təsadüfən əli dəydi, orada bir gül qırıldı, sındı. O onun şeyinə, mən yara ehtiyatlı olurdum. Nə olsun o görmədi. Amma mən onu gərək, belə onun ağrısını çəkir. Yəni, bu adam özündən əvvəl görüb bu sayaq davranışları. O da onu intuitiv olaraq, onu təkrar eləyir. Bəli. Amma mən bir şey demək istəyirəm yenə. Məsəl üçün, Azərbaycan-Ermənistan savaşı. İşğal olan tərəf var, işğal edən tərəf var. Düzdür mü? Özünü dünyanın ədalət tərəzisi hesab eləyən Amerika Birləşmiş Ştatlarının kongresində nə baş verdi? Onlar götürdülər, işğal olunana, işğala məruz qalana yeni qanun tətbiq elədilər. 97-ci düzəliş qanunla dedilər ki, Azərbaycanı heç bir hərbi yardım filan zədə edə bilməz, Azərbaycan təcavüzkardır. Bu nədir? Qanun bunu elədi. Və indiyə qədər də həmin qanun qüvvədədir. Onu ləğv eləməyiblər. Bu ədalətliydimi? Ya da vicdanlıydımı? Ədalətsizlikdir. Əgər ədalətsizlik varsa, orada vicdan anlayışı yoxdur. Böyük insan bilirsiniz kimdir? Dürüst insan kimdir? Əyrisi ilə düzünə hesabat verməyi bacaran vicdanlı adam odur. Vicdanlı adam özünün də əyrisini, yanlışını görməyi və onu düzəltməyə çalışan adamdır. Vicdanlı adam ideal bir dənə düzəltmiş insan yox. Dünyada nə ideal insan var, nə də bir ideal yanaşma var. Bütün dünya həyat yanlışlardan, səhvlərdən, əyrilərdən, filanlərdən ibarətdir ki, biz düzləri də görə bilək, yanlaya bilək. Ona görə vicdan əzabı deyilən anlayış ancaq vicdanlı adamların çəkəcəyi əzab. Vicdansız adam vicdan əzabı çəkməz. Deməli, maraqlı bir bizim deyimimiz var. Həmişə deyirlər ki, şeytan deyir ki, bunu get belə elə. Şeytan deyir, həmişə də o pis məqamlarda deyirlər də, şeytan deyir get belə. Amma bəziləri eləyir, bəzilərini nəsə eləmir, özünü saxlayır. O şeytan deyir ki, məsələsində onu saxlayan, nədir, vicdandımı? Sadəcə olaraq, deyir ki, şeytan deyir ki, bunu belə elə, o günahı öz boynundan atır. Orada vicdanın səsi var. Orada vicdanın səsi yoxdur. Aha. Şeytan deyir ki, mən belə eləyirəm, mən də getdim, belə elədim. Bu, günahı şeytanın boynuna atma lazım. Varla yox arasındadır vicdan. Cəhənnəm sakinləri Elçinin... Buyur, bəli, Elçinin piyesəsində bir tamaşa hazırlanır bizdə. Mehriban xanım hazırlamışdı. Yox, Bəhram... Mehriban xanım hazırlamışdı. Yox, Cəhənnəm sakinlərini Azər müəllim hazırlayıb.
bizdə, bizdə. Azdıramadım. Azər müəllim azırayıb. Orada mən şeytanı oynayıram. Yəni qonaq, amma şeytan. Deyir ki... Məclisdən uzaq. Bəli. Deyir ki, biraz məndən qorxma. Mən ayın 6-sı, səhər saat 6-da 56-cı ildə dünyaya gəlmişəm. 3-dən 6 var məndə. Özü görsən də həm də meçəməyəm. Mən burada susuram. Allah üçün nəsə sağlayırsın. Susuram. Yəni, orada bir şey var. Deyir, bura bax. Səhərdən axşama qədər yalan danışırsınız. Haram yiyirsiniz. Ev yıxırsınız. Yalandan işte ve deyirsiniz ki Allah şeytanı lanet eləsin. Allah şeytanı lanet eləsin. Atırsınız şeytanın boynuna. Allah sizə lanet eləsin. Ama şeytan bədbəxtin adından siz istifadə edirsiniz. Şeytan deyilən bir anlayış yoxdur, əzizim. Xeyr əməl var, şər əməl var. İnsan xeyr əməllə məşğul olanda mələkləşir. Şər əməllərlə məşğul olanda şeytaniləşir. Yəni, insanın ruhundadır məlekliyi və yəni, şeytanlıq. Yəni, mələk də şeytanda insandır. İnsandır. O, təsvir edirlər, quyruqlu filan nəzədir. Xeyr, ən gözəl zahiri əlamətləri filan insandır. Amma bunun ruhu şərdirsə, bu şeytandır. Ona görə bugün çox insanlar səhərdən axşama qədər 100 dəfə Allahı and içir. Nədən? Dediyinin həqiqət olduğunu ispata yetirmək üçün yox. Dediyi yalanı həqiqət kimi sırmaq üçün... O da onun bir maskasıdır da. Maskanın altında gizlənir. Bax, bu şeytanlıqdır. Bu vicdansızlıqdır. Və bu adamlar vicdan əzabı çəkmirlər. Onlar xəyanət eləyəndə də onlar vicdan əzabı çəkmir ki. Onun sadəcə olaraq heyvani bir instinkti var. Yemək. Və ona görə də vicdan əbədi olaraq ədəbiyyatın, incisənətin, teatrın, rəssamlığın ən ümumdə mövzusudur. Bəli, bəli, bəli. Bax, bütün ədəbiyyat vicdan ətrafında fırlanır ki, görək nə olar. Jambarcandan... Əslində vicdanın axtarışındadır. Bütün ədəbiyyat, həqiqətin axtarışındadır. Amma həqiqət nədir, haradadır? Biz ona doğru gedirik. Amma həqiqət nədir? Amma sizin öz həqiqətiniz var. Aydın müəllimin öz həqiqəti var. Mənim öz həqiqətim var. Amma o qızıl orta harda. Həqiqət birdir ki, həqiqət yaxşılıqdır. Həqiqət dünyanın harmoniyasına qoşulmaqdır. Yo, indi bu günləri... Həqiqət, vicdan nədir? Vicdan səni Tanrıya doğru aparan yoldur. Yo, indi bu günləri dünyada hadisələr baş verir. Bəli, üzdür. Bəli. Bəşəriyyət insanlığın dünyanın biri bir tərəfi. Fələstinin tərəfindədir. O biri tərəfi İsrailin tərəfindədir. Yo, Rusiya, Ukrayna... Yo, yo. Ha, məxud, bir Rusiyanın tərəfində, o biri tərəfi Ukraynanın tərəfində. Hər kəsin yenə də deyirəm, özünə öz həqiqəti var. Amma, amma, mən din adamı, var, mən din adamı deyiləm. O önəmlidir. Mən üçün öncə mənim milli mənsubiyyətimdir, amma mən bir şeyi bilirəm. Yaradanın həqiqət olduğu. Ay, ay, söhbət bundan. Və bütün yaranmışlar onun axtarışındadır. Ona doğru yol gedir. Bəli. Amma hərə bir yolla gedir. Kim o yola gedib çatacaq, çatmayacaq, o ayrı anlayışlardır. Amma o yolda insanı insaniləşdirən öz vicdanını tapmaqdır. Bəli. Nurəddin müəllim dedi ki, hərənin öz həqiqəti var. Hərənin öz həqiqəti ola bilər. Amma həqiqəti olmaqla bərabər vicdanı da olurmu da, o həqiqət vicdanı tətikləyirmi, ortaya çıxarırmı, yoxsa həqiqət sadəcə mən istəyən olsun deyə vicdan səni həqiqəti doğru aparır. Həqiqət Tanrıdır, bəli, Allahdır. Bəli, vicdanla sən Allaha qovuşursan, sən özündə Allaha tapırsan vicdanı tapanda. Söhbət bundan gedir. Bəli. Və ona görə də vicdanla gərək elə davranasan ki, o sənin işinə hopsun və sənə bir ömürlük bir rahatlıq gətirsin. Kim bu rahatlığı içində tapırsa, o xoşbəxt olur. Bütün bunların mənşəyi o bayaq dediyim vicdan, sufilərlə bağlı olaraq inkişaf etmiş bir anlayışdır. Aha, deməli, misal üçün biz deyirik ki, peşədə vicdan, deyək ki, ailədə əxlaqı. Peşə əxlaqı, amma bunu da bir vicdan gətirir ki, insan başqasına peşəsində ədalətsizlik eləməsin, haqsızlıq eləməsin, vicdanlı yerinə yetirsin. Vicdanın peşəsində. Həm də bir adı elə əxlaqdır. Hə də. Cinayət törədilir. Bəzən biri deyir ki, mən vicdanlı davrandım, cinayət törətdi. Amma bəzən də vicdansızlıqdan cinayət törənir. Vicdanlı olan insanlar hər hansı bir cinayət ya da səhv addımlar ata bilməz. Bax, Rüstəm İbrahim Bəyovun bağlı qapı arxasında bir əsəri var.
sizin kimi bir cavan oğlan, güclü bir oğlan bu türmədən çıxıb. Aha. Və gəlib qayıdıb öz evinə və eşidir ki, bağlı qapı arxasında bir qadını mütəmadi olaraq əri döyür. Aha. Bir gün keçir, iki gün keçir, üç gün keçir, bir həftə keçir, axırı bir gün bu oğlan partlayır, o qapını sındırır, gedir o kişiyi öldürür. Qadını xilas eləyir. Ayındır, bu hindi nə görüyorsak bir cinayətdir. O kimisə xilas elədi. Öz səs bilir. Aha. Ki bunun işi gelir. Bə. O daha doğrusu öldürmür, döyür onu. Bilir ki bu onun için yeniden türmə qapılarını açacak. Və axırda o qadın da bunun üzünə dayanır ki o bizim işimizə qarışmamalı. Ayındır. Amma bizim üçün o türmədən çıxmış insan qəhrəmandır. Çünki o bir ani olaraq düz hərəkət elədi. Həqiqət ki, vicdanı hərəkət elədi. Bu vicdandır. Aha. Aydındır. Və Rüstəm İbrahimbəyov da öz qəhrəmanını bəraət qazandırırdı ki, bax, belə olmaq lazımdır. Yaxşı görünmək xatirinə. Yaxşı görünmək xatirinə vicdansız olmaq olmaz. Olmaz, olmaz. Ay, sağ ol. Bəli, həqiqət bəzən deyilməsi acı olur. Kimlərinsə xoşuna gəlməyə bilər. Amma istənilən halda sən onun pis mənada əziyyətini çəkəcəksənsə belə, sən haqqın yanında olmalısan, doğrunun yanında olmalısan. Vicdanlı olmaq budur. Vicdanlı olmaq qurban verməyi bacarmaq anlayışıdır. Bax, orada gedir, bəli, yenidən ömrü olacaq həbsxanada. Amma onun vicdanı rahatdır. Çünki bir insanı zülmün əlindən qutardı. Zalimin əlindən qutardı. Məsələ burasındadır ki, mənim əzizim, bax, gedirik, bir tamaşaya baxırıq. Baxırsan ki, çox yaxşı tamaşadır. Bax, filan aktyor çox gözəl oynayır. Filan aktrisi çox gözəl oynayır. Sən deyirsən ki, əla, eşq olsun. Böyründə biri oturub, bu nədir? Bu nə aktyor, bu nə oyundur, filandır. 100% əmin ol ki, yaxşıya, yaxşını qaralayan adam vicdan sahibi ola bilməz. Əgər yaradıcı adamdırsa, ümumiyyətlə ola bilməz. Çünki yaradıcılıqla məşğul olan insan birinci növbədə əxlaqlı adam olmalıdır. Vicdanın sözü də bunlar. Əxlaq sahibi olmadan sən peşəndə uğurlu adam ola bilməzsən. Bir mənalı şəkildə. Böyük sənət yarada bilməzsən və böyük sənəti də yaradanlar. Nağ yeri demirlər. Böyük sənət ancaq şəxsiyyətlər yarada bilir. Şəxsiyyət olmaq nədir? Əxlaqlı olmaq deməkdir. Şəxsiyyət olmaq, vicdanlı olmaq deməkdir. Bəli, vicdanlı olmaq deməkdir. Başqasını dinləmək mədəniyyətidir. Bax, o haqqı görməkdir. Sən onun haqqını görürsənsə, sən başın üstündə onu görürsən. Nə zaman haqqın yanında olursan, sən yaradanı unudursan. Daima içində vicdanla yaşamaq, içində Allahı yaşatmaq deməkdir. Biraz öncə siz ona görə Çingiz Xan deyirdi ki, siz ürəyinizdən Allahı çıxardıb əvəzinə çöllərdə böyük-böyük evlər tikmişsiniz onun üçün. Amma Allahın yeri haradır? Ürəkdir. Bax, o burada olan var ha. O sənin vicdanın. Adına nə deyirsəndir? Vicdandır. Tanrı sevgisidir. Yaradanın sevgisidir. Yaradanın səsidir. Bax, odur. Onu eşidirsənsə insansan. Onu eşitmirsənsə sadəcə yaradanın yaratdığı məxluqatdan birisi. Biraz öncə dediniz ki, şeytan da, mələk də insandır. Bəli. O deməkdir ki, içimizdəki vicdan da, içimizdəki Allah. Hansı üstün? Bə, 100%. Onun zərrəsidir. Yəni vicdan sözünün özü birbaşa şəkildə dini anlayışdır. Biz hər birimiz o böyük yaradanın zərrələriyik. Çünki o bizə öz ruhundan bizə fülüyüb, bizə can verib. Deməli, biz ondan bir zərrə daşıyırıq özümüzdə, düzdür mü? Ona görə deyirlər ki, sənə verilmiş əmanəti murdarrama. Onu təmiz və pak saxla, sonra o əmanəti sahibinə qaytaracaqsan. Ona görə də o deyir ki, mən sizi öz ruhundan yaratdım. Görürsünüz, bu günləri insanlar hər şeyi düzəldə bilirlər, yarada bilirlər. Amma bir insan yarada bilmirlər. Robot yarada bilərsən, amma ona ruh verə bilməzsən. Ona görə də o Allah bizi yaradıb öz ruhundan bir zərrəsiyik biz onun.
Ona göre de her birimizin içine de değilsiz bir hissesini onu tanıyırıqsa koyuyor. Vicdan sahibiyik. Onu tanımırıqsa heç neyin sahibi deyil. Aydın müəllim, deməli siz biraz önce dediniz ki, mən psixoloji tərəfindən də danışmaq istəyirəm bunun. İndi gələk o məsələyə ki, sizin ürəyinizdə qalmasın. Yox, mənim ürəyimdə qalmadı. Yəni, mən bayaqları dediyim, psixologiyada bu həya ilə bağlı olan bir şeydir, utanc verilən bir şeydir. Hı-hı. Əgər deyir ki, əgər utanmasan oynamağa nə var ki? Belə deyil. Və buradan da çıxış eləyəndə sən utanmırsan ki, bir insana əzab verirsən, bir insanı öldürürsən, bir insana, bilmirəm, onu yolundan saptırırsan, haqsızlıq edirsən ona qarşı. Bax, bu o həyasızlıq dərəcəsidir. Sən utanmırsan ki, bunu bu cür deyirsən. Ən azından. Psixoloji olaraq insan özünü rahatlaşdırması deməkdir vicdan. Ya da, yəni, misal üçün, əgər vicdanlı davrandımsa, psixoloji olaraq mən rahatladım. Mən bayaqları dedim, ayinəsi işdir, kişinin lafə baxılmaz. Yəni, əgər sən bir əməl, bir yaxşı sözü əməl... Var, sən kəndini anlatmayı bıraq, səni davranışlarını anlatsın. Yəni, davranış... Davranış sənin düzgündür. Davranmaq, elə vicdanlı olmaq deməkdir. Mən sizə bir şey deyim də, o vicdanlı adam bir yaxşı əməl görəndə düşünmür ki, mən vicdanlı adamam bunu belə eləyirəm. Bəli. O cür davranır. Onun ruhiyyəsindədir, onun psixolojisindədir, onun beynindədir. Bəli, onun yaşam tərzi odur. Yoxsa mən vicdanlıyam, gəldim göstərə bilməz də olmasa. O sadəcə olaraq onun mahiyyətidir. Onun məzmunudur. O göstərişli deyil. Göstərişli olunan şey o sadəcə olaraq üz bəzəmədən başqa bir şey deyil. Bilirsiniz, bizim televiziyadayız. Biz danışırıq. Və danışdıqca avlanırıq, ruhlanırıq, bizə ləzzət eləyir. Biz tək qalanda bu cür düşünək. Bax, bu çox önəmlidir. Tək yəni, qalanda, bəli, bizi heç kim görməyəndə. Bizi heç kim görməyəndə biz doğrudan doğruya o hərəkəti... Özü ilə həsbi hal eləmək. Bəli, özünlə tək qalanda sən özünə hesabat verirsin. Bax, o hesabatda sən alisən. Çox maraqlı bir məqam. Niyə onda o zaman biz tək qalanda ən pis şeyləri eləyirik? Yəni, insan içində... Mən onu bilmirəm. İnsan içində, misal üçün, özümüzü toparlayırıq ki, bizə o baxır, bu baxır, bu baxır. Amma bizi heç kim görməyəndə, misal üçün, oğurluğu da görməyəndə, bizi heç kim görməyəndə eləyirik. Nə bilim, haqsızlığı da bizi heç kim görməyəndə eləyirik. Ona görə ki. Onda o da mən o zaman o, nəyi... O çox qəribə bir şeydir. Çünki Allahsızlıq, o, sən ki tək qalırsan və özünə hər şeyi icazə verirsən, onda sən deməli Allahsızsın. Nə üçün? Çünki o görür axı. Nə üçün? Yadında belə bir hədis var, belə bir söhbəti verirlər. Din insanlarına ki, dini rütbə qazanacaqlar, hədisdə bir tox verirlər ki, gedin bunu kəsin. Həmsi gedir, toxu köşü gətirir. Biri gedir, oraya gedir, buraya hinə girir, toxu gətirir, verir. Deyirlər ki, Allah görməsin də bunu, eləyin ki, Allah görməsin. Hələsi gedib bir yerdə gizlənir, eləyir. Amma bu gedib yer tapmır, deyir, mən hara getdim, orada Allahı gördüm. Əgər sən Allahı görürsən sözündə, sən heç dəfə heç nə eləməyəcəksən. Burada laf qızıl olsun. Əgər sən təmiz, ruhsal... Vicdansızlıq eləməyəcəksən. Vicdansızlıq eləməyəcəksən. Məsələ o deyil ki, sən insanların qabağında bunu eləyə bilmək. Vicdanlı olmaq bilirsən nə deməkdir? Vicdanlı olmaq onu elə sən heç kim görməyə. Yəni, sənin həmcinslərin görməyəndə sənin vicdanlı davranmaqdır. Bəli. Birinci vicdanlı olmaq, olmağın. Yəni, bilirsən, mən sənə bir şey deyim də, 21-ci əsr daha çox forma əsridir. Məzmun forma. Məzmun keçib arxa plana. Bu günlər daha çox göstərmə şeylər, gözəlliklər, filənlər, zatlar, bərbəzək, filən. Məzmun keçib arxa plana. Ona görə bu günləri bir məzmunsuzluq var. Bir zövqsüzlük var. Məzmunsuzluq və zövqsüzlük olan yerdə amır, həya, əxlaq, vicdan nə olur? Keçir arxa plana. Məzmundur, batindir əslində haqq və həqiqət olan. O batinində sənin varsa o paçlıq, o təmizlik, o saflıq, vicdan. Onda sən başqaları üçün faydalı ola bilərsən, sən xeyirli ola bilirsən. Amma indi bu günləri dünyada nə baş verir? Bütün dünyaya baxın, hər yerdə insan adına öldürürlər. Azadlıq adına öldürürlər. Demokratiya adını öldürürlər. Elə gözəl sözlər naminə. Öldürmə var, vicdanı öldürmə. Siz insanı öldürürlər, vicdanı öldürmə. Əzizim, gəl səndən belə danışaq da. Axı vicdanı
olan adam o əməlləri törətməz. Vicdandan kəm və yaxud vicdanını öldürmüşlər o işi görə bilirlər. Aha, mən də sualımı niyə verirəm? Çünki dəyişdirməyə çalışanda bir şeydə yox eləməyə çalışırsan ki, o dəyişsin. Vicdan qoymur. Yaşadığımız, tərbiyə aldığımız mühit, aha, keçmişimiz, genetik bizlə daşıdığımız şeylər, aha, bizi fərqli eləyir. Aha. Və ona görə yanaşmalar da fərqli olur. Biz bu günləri bütün dünyada yaşayan insanların hamısını bir yerə yığıb deyə bilmərik ki, hamız vicdanlı olun. Oğlum, mən sizə bir şey fərqli şeylər var. Əgər Allah yoxdursa, deməli hər şey mümkündür. İndi Allaha inanmayanlar var da, indi onu çıxaq. Bir dəqiqə. Allaha istəyirsən inan, istəyirsən inanma. Allah həmişə səninlədir. Allah deyəndə biz bütün qutsal ideyaları o sözdə birləşdiririk, o sözdə cəmləşdiririk. Başa düşürsən, bu fərq, mən həmişə demişəm, mənimlə Tanrı arasında heç bir din tablaya bilməz. Aydındır? Yəni, söhbət bundan gedir. Bir bağ olabilir. Söhbət bundan gedir ki, bütün gözəl nəsnələr nə ki insan şuurunda var, o hamısı Allah sözündə cəmləşir. Yəni, biz Allah deyəndə elə birbaşa mənada o ərəbcədən Allah sözü, anlayışlar fərqli. Sən ona Allah da deyə bilərsən, Bog da deyə bilərsən, Qol deyə bilərsən, Tanrı deyə bilərsən, Mövla deyə bilərsən, Hüda deyə bilərsən, nə deyirsən de, yaradandır, cazibə qüvvəsidir. O böyük enerji adı nə qoyursan, Mövlana qoy. Mövlana Cəlaləddin Rumi deyir ki, əgər Kəbəni yeryüzündən götürsələr, insanlar bir-birinin ürəyinə səcdə eləyərlər. Çünki nə üçün biz hamımız dairəvi bir modeldə dayanıb, daba açılırıq üzü Kəbəyə. Kəbəni götürdük, bir-birimizin ürəyinə namaz qılacaq. Aydın sənə. Və ona görə nə üçün ürəyə namaz qılar? Çünki Allahın yeri, bayaq Nurəddin müəllim də dedi, Allahın yeri bizim ürəyimizdir. Və ürəyi, ürəyin içində, ürək eyni zamanda vicdanın yeridir. Çoxları deyirlər, bayaqları mən dediyim vicdan sözünlə bağlı, idrakla bağlı olan bir şeydir. Həkimlər, bütün fizioterapevtlər, kardiyologlar tapıblar ki, ürəyin öz ağlı var indi. Aydındır. Sən demə, ürək də düşünür. Bu çox fantastik, mən yenicə öyrəndim. Bir yıl olar ki, öyrənmişim. Yəni, ürəyin də ağı var. Biz deyirik ki, bədənim mənə xəbər vermişdi, ürəyim mənə xəbər vermişdi ki, filan iş olacaq. Ürəyimə damlı. Ürəyimə damlışdı. Aydındır. Deməli, ürəyin ağlı var, ürəyi də qərar verə bilir. Daha doğrusu, Aydın müəllim, o belə bir şey. Bir var ki, bir insanlar var ki, ancaq duyğuları ilə hərəkət eləyərlər. Duyğuları ilə hərəkət eləyən insanlar səhv eləmək. Səhv eləyirlər, səhv şansı var. Bəzi insanlarda var, onlar ancaq ağılla deməli hərəkət eləyirlər. Ağılla hərəkət eləmək də biraz insanı insanlıqdan, o insani duyğulardan uzaqlaşdırır. Amma bir də var, ağılla duyğunun vəhdəti vücud. O vəhdət yarananda o insanın həm səhv eləmə, həm idrak eləmə qabiliyyəti artdığına görə də onun səhv eləmək şansları azalır. Və bu əslində insanın yaradanla tövləşməsi anıdır. İnsan duyğuları ilə yaşaya bilməz. Qanun nəyin qanunudur? Təkcə duyğuları ilə. Qanun nəyin qanunudur? Qanun ağlın qanunudur, məntiqin qanunudur. Biz məntiqlə hərəkət edib o qanunları tapmışıq. Amma vicdan qəlbin qanunudur. Və o qəlbin qanunu qanunlar fövqündə dayanır. Çox gözəl. Bax, Nurəddin müəllim dedi ki, mən təkrar o sualı niyə verirəm? Bugün cəmiyyətdə bir çox insanlar deyir ki, bilərəkdən bəzi şeylər edirlər, bilərəkdən insanları sapdırırlar, bilərəkdən bir çox insanlar da deyirlər ki, insanların vicdan hisslərini körəldirlər, vicdan hisslərini öldürürlər. Mən ona görə soruşuram ki, bir insanda, vicdanlı bir insanda zamanla müəyyən yan təsirlərlə vicdan hissini öldürmə baş verə bilər? Ola bilər. Olur. Ola bilər. Sən bir insanı haqsızlıq və ədalətsizlik çamurunda boğarsansa, hər insan sona qədər dözmək qabiliyyəti gücü yoxdur ki. O artıq dözə bilmir və keçir o tərəfə.
Yani bu da fərdi, yani, fərdidir. Da, da. Bu da yani keçir başka bir tərəf. Bu günləri məsələn müharibə zamanı əsir düşənlər var. Düzdür mü? Orada elələri var ki, döyülüb öldürülənə qədər sözün üstündədir. Dəyişmir. Deyir Qarabağ Azərbaycandır. Bəli. Bitti. Amma bir də var ki, üzr istəyirəm, bir də var ki, bunu içində şeytan oturub, nəfs. İndi bunlar hamı özünə müsəlman deyir. Amma mən nəfsinə hakim olmağı bacarmayana mən müsəlman deyə bilmərəm. Nəfsinə sahib olmaq müsəlmanlığın ilk şərtlərindən biridir, nəfsinə sahib olmağı bacarmaq. Nəfsinin qulu olub vicdan anlayışı qırağa qoyub heç vicdan əzabı çəkmədən də nəslinə, kökünə, soyuna, dostuna, iş yoldaşına, vətəninə, millətinə, torpağına xəyanət eləyənlər də var. Həyat ancaq elə hamısı belə deyək də qəhrəmanlardan ibarət deyil ki. Ona qəhrəmanlar bu tərəfdə Koroğlu vardısa, o tərəfdə də Keçələmzə də var idi. Dünya belə qurulub. Dualizmdir bu, ikilikdir bu. Bir çox sözləri negativ eləyən o şəkilçilər var da, sız şəkilçisi. Deyək ki, ağıl ağılsız, nə bilim, əxlaq əxlaqsız. Bir müsbət tərəf var, bir mənfi tərəf var. Bayaq danışdıq, əgər bunları adlandırsaq personajlarla şeytan və mələk, insan da hər zaman bu iki varlığın arasında qalır. Çünki içində bu duyğular da var, o birisi duyğular da var. Bəzən nəfs isə onu yönləndirir. O nəfsin Adəm və mərkəzində Həvva, nə dayanır? Eqoizm dayanır. Adəm və Həvva məsələsində insanları xəlq etmədə var bəlkə də hikmət. Aha. İblisə nə hacət? Niyə bunu sual vermək istəyirəm? Bu insan hər zaman yaxşı ilə pisin arasında mübarizə aparır. Bəzən də dediyiniz kimi zəif olanlar, iradəsi zəif olanlar dözə bilmir, kayırot digər tərəfə. Amma niyyətlər də deyə bir şey var ki, insanın bəzən istəmədiyi vicdansız görünə bilər, istəmədiyi bir şeyləri eləyə bilər, vicdansız, başqasının gözündə vicdansız ola bilər, amma öz içində onun niyyəti təmiz Pakdır. Olub, pak olub. Bəs o adam o zaman özünə bir vicdansız kimi baxıb və dediyi kimi el içinə çıxmamaq, əzab çəkmək, yoxsa elə dediyim doğrudur və hər doğrunu hər yerdə demək Neron vicdan əzabı çəkirdi. Hər yerdə... Neron elədiklərinin hamısını həqiqət hesab edirdi, amma əzab çəkmirdi axı. Bilirsiniz, hər dediyin deyir doğru olsun, amma hər doğrunu da hər yerdə demə. Bu məsələ də var, vicdan da tələb edir ki, de. Bəzən deyə bilmədiyimiz yerlər olur. O zaman biz insan... nəsə nələrsə qarışdırırıq. Aha. Məsələ burasında əgər vicdan varsa, sən onu eləmirsən. Vicdan varsa, sən ona imtina edirsən. Vicdan varsa, sən ölümə gedirsən vətən üçün. Siz kompromisdən danışırsınız. Hə də yəni ha, yox, siz vicdanlı. Yox, sən yani, vicdanlı olmaqla. Vicdan yəni müəyyən mənada mən bu işi eləmişəm. Xoşiyəndə yox, amma, misal üçün yox. Bir iş yerində birinin yox, haqqı qardaşım. Tapdalanırsa, mən də işimi itirmək istəmirəm. Bu məsələ. Danışmırsansa, onda vicdansızlıqdır. Onda deyir ki, haqsızlığı görüb susan dilsiz şeytan. Ay sağ. Bu da vardı. Bu bir mənalı şeydir. Amma ona görə məsələ burasındadır da, dərsindən soyurlar. Ona görə deyir ki, zahidin bir barmağın kəssən dönüb həqdən qaçar. Görür miskin aşığı sərpa soyurlar, ağrımaz. Dəri başdan ayağa soyurlar bunu. Amma öz dediyin deyir, amma zahidin bir barmağın kəssən qaçır həqdən. Ona görə də bu ideal həqiqət axtarışı deyil ha. Həqiqət birdir qardaşım. Əgər söhbət vicdanla gedirsə, ya vicdanlı olacaqsan, ya vicdansız olacaqsan, bunun orta yeri yoxdur. Yoxdur. Deyir, iki ucu bulaşıq çubuq. Mümkün deyil. Kompromis variant yoxdur. Yoxdur. Mən deyirəm ki, bu bataqlığa girəcəm amma təmiz qalacam. Olmaz, mümkün deyil. Yol bir dənədir. Yol birdir. Bizə doğrudan da gələcək nəslimiz var ha bizdən sonrakılar. Doğrudan onlara faydalı olmaq istəyiriksə, onlara hər şeyi olduğu kimi deməliyik. Bərbəzəksiz, yalansız, romantik birinci qəhrəmanlarsız. Birinci vicdanlı olmağı öyrətməliyik. Həqiqəti görmək, çılpaqlığı ilə görmək qabiliyyətini onlarda. O zaman, belə çıxır, ki, o zaman belə çıxır ki, vicdanlı insan cəmiyyətdə çox çətin yaşayacaq. Təbii. Təbii. Vicdanlı adamlara həmişə çətindir. Təbii.
Və çətin yaşam... Çünki sən vicdanlı olduqca nədənsə məhrum olursan. Dürüst adamın yükü ağırdır. Bəli. Sən deməli, həm peyğəmbər olmaq istəyirsən, hə? Həm də yan tərəfdən, evin sağ tərəfindən nəzəriniyaz yığmaq istəyirsən. Dərvişlər cəmiyyətdən uzaqlaşardılar. Nədən uzaqlaşardılar? Haqqı və həqiqəti dərk eləyəndən sonra, həyatın və dünyanın mənasını anlayandan sonra onlar cəmiyyətdən uzaqlaşardılar. Bir növ təcrid edir özünü ki, onları görməsin. Görməmək üçün, əyrilikləri görməmək üçün. Yox, əyriliklərini... Niyə düzəltmək üçün, yox, görməmək üçün? Görməmək üçün, yox. Onlar görüb və uzaqlaşırlar. Görür. Deyir, mən bundan əl götürür. Bir var, qarşında bir məsələlər var da, tutaq ki, baş verən haqsızlıq, bir ədalətsizlik. Don kixotluq etmədən sən baş vermiş hər şeyə öz fikrivi münasibəti bildirməlisən vicdan sahibisənsə. Sən qılınc götürüb kiminsə üstünə gedməyəcəksən. Sən həyatda tutduğun mövqeyindən, imkanlarından, şəraitdən asıl olaraq sən bu hadisələrə münasibəti bildirəcəksən. Ki bu ağdır. Bilirsiniz, yaşantınla. Bu qaradır və bir də ki, sənin haqqı, həqiqəti demək haqqın olacaq. Sənin haqqın olmadan sən gedib hansısa əyriyə əyri deyə bilməzsən, özün əyrisənsə. Sən özün dürüst deyilsənsə, sən gedib kiməsə dürüstlük dərsini keçə bilməzsən. Nurəddin müəllimin dediklərinin üstünə, yəni bunu da hər zaman etmək mümkün deyil. O yerə qayıdıram ki, sufilər bunu eləyəndə, bu addımı atanda məhz o vəziyyətdə düşməmək üçün hər şeydən imtina edir. Amma düzəltmək üçün orada qalmır, düzəltmək çəkilir. Düzəltmək üçün onun gücü çatmır. On, deyir, ən böyük vicdan özünə gücü çatmaqdır. Cəlaləddin Rumi kimi idi? Bir filosofdu və vəli. Sufiydi. İndi bütün dünya onun sözlərinə möhtacdılar. Bəyəm Cəlaləddin Rumi cənnət həyatını yaşayıb. Cəlaləddin Rumi cənnət həyatını yaşamasa da öz cəmiyyətində kifayət qədər yüksək mərtəbədə dayanıb. Yox, niyə görə? Sultan Keyqubad, üzr istəyəm. Sultan Keyqubad, Mövlana Cəlaləddin Rumi Konya'ya gələndə sultandır, düşür onun atının noxtasından tu şəhərə gedir. Niyə? Çünki onun bilgisinə, onun işinə inanırdı. Və dedikləri kim olduğuna görə. Bəli, həqiqətinə inanırdı. Sən dediyin kim olmayandan sonra mən sənə necə inanırım? Bəli, söyləyəcəm sizə. Səhnədə qəhrəmanlar oynayırıq. Hə? Bəli. Vururuq, kəsiriyim, penəyəsə, patişan filan zərbəs məkan. Sən səhnədə qəhrəman oynayırsansa və zalda sənə o əskər baxırsa, sən sabahlar o savaş vaxtı əskərin yanında deyilsənsə, sən saxtakarsan. Sənin sözün inanılmaz. Cəmiyyət səni qəbul eləməz. Bəli. Ona görə sən dediklərin olmağı bacarmalısan. Bəli. Mənim Xəlil Rızaya böyük sevgim və hörmətim var. Allah nədən? Dedi ki, istəsən canımı verərəm sənə. Canımdan canımı verərəm sənə. Dedi və elədi. Oğlum da şəhid verdi. Özü də o yolda getdi. Düzdür mü? Düzdür. Sabir Əhmədov, yazıçı. Bəli. Oğlu şəhid verdi, qurban verdi. Nəsimi neçə yüz illərin o başından bu başına qədər yaşayır. Çünki dediyin üstündə durdu. Çətindir yaşamaq. Həqiqəti deyərək yaşamaq çətindir. Ailən üçün yaşamaq çətindir. Övladlarına ürəyin ağrı istədiyin həyatı verə bilmirsən. Bəli, bu problemlər var. Amma sənin ən böyük xəzinən övladlarına və cəmiyyətinə qoyacağın sənin vicdanlı olmağındır. Sənin haqqında bilirsən nə deyəcəklər? O vicdanlı adam idi. Mən adam tanıyıram ki, nə böyük imkanları var idi. Dünyasını dəyişəndə cənazəsinə girməyə adam yox idi. Amma mən adam da tanıyıram ki, çox vicdanlı adam idi. Hər kəsə əli yetəndən köməyini, yardımını yanında olmuş, dişini düzəltmişdi. O adamın heç kim gözləmirdi o qədər. Azdramanın arxası doldu, zal doldu, həyət doldu o insanı yola salmaq üçün. Deməli, bir belə anlayış var, səvab anlayışı. Və bu da birbaşa şəkildə gəlir, o vicdan məsələsindən çıxır. Bir nəfər dövlətli bir adam dünya görür ki, dünyasını dəyişir, çağırır mollanın yanına, deyir, bax, mənim xurma anbarlarım var. Mən öləndən sonra aç o xurma anbarlarından xurmanı paylayacam ona.
bu insan da rəhmətə gedir, açır bu ambarları, xurmaları paylayır hamısını. Cəmaat gəlir, aparır, aparır, ambarlar boşalır. Bu həmin molla gəlir Kəzəndə o divarların arasında görür bir dənə xurma ilişib qalıb o divarların arasında. Götürür o xurmanı əlinə, deyir, əgər sən sağ ikən bu xurmanı bir kəsə verib onun ağzını şirin eləsəydin, bu belə ambarların xurmasını paylamaqdan savab idi. Ayındır. Yəni, gərək biz o dediyimizlə özümüzü haradasa tənləşdirək. Görək bizim danışığımızla bizim mənəviyyatımız arasında nə böyük uçurum var, nə qədər məsafə var. Yəni, reallıqda, varlıqda, var olduğumuz qədər incə bu dünyaya, bu vətənə, bu xalqa, bu millətə və bu insana, insan hər şeydən alidir. İnsana xeyirli olaq. Bax, budur vicdan. Bu gözəl söhbəti biraz da uzatsaq, sonra bunun içindən çıxa bilməyəcəyik. Elə artıq çıxa bilmirik. O zaman yekunlaşdırmaq üçün danışa bildiklərimiz oldu. Nələri qeyd eləyə bilmədi Nurəddin müəllim? Ya da nəyi vacib hesab edirsiniz ki, bugün bu mesajı buradan ötürməliyik? Biz əgər millət olaraq var olmaq istəyiriksə, biz əgər böyük bir dünyanın bir parçası olaraq yaşamaq istəyiriksə və əgər biz istəyiriksə dünya və insanlıq bizə hörmət eləsin, saysın, biz birinci növbədə özümüzə hörmət eləməliyik. Özümüzə qiymət verməyi bacarmalıyıq. Özümüzü tanımalıyıq, kökümüzü, soyumuzu tanımalıyıq. Haqlının yanında olmalıyıq, haqsızın yox. Bu mənim sektamdan deyil, bu mənim qrupumdan deyil, bu mənim küçəmdən deyil. Yaxşı da olsa, haq da olsa kənara itəliyib, bu ancaq mənim ətrafımdır deyə şəklində biz Azərbaycanda heç nə yarada bilmərik. Bu günləri Azərbaycanda çox böyük bir əxlaq və vicdan hadisəsi baş verdi. 4000 Azərbaycanlı gənc canını verdi və millətinin başını ucu elədi. Torpaqlarını işğaldan xilas elədi. O 4000 Azərbaycan gəncli hər biri vicdanının hökmü ilə getdi ora. Və qanını tökdü, o torpağı suladı və onu yenidən vətən elədi. Hər kəs məşğul olduğu işinlə, peşəsi ilə, çalışdığı yerdən millətinə, ölkəsinə, əxlaqla, kişi kimi, vicdanla qulluq eləsə, yalan danışmasa, inkar etməsə, biz bu günləri dünənimizi inkar eləyib, bugünümüzü və sabahımızı qura bilmərik. Biz necə varıqsa, nə olmuşuqsa, ona sahib çıxacaq, amma ora qapılıb qalmayacaq. Sabahımızı görməyi bacaracaq. Amma bizim ayağımızın altında əsasımız, kökümüz olmadan, söykənəcəyimiz olmadan, bugünümüz müvəqqəti olar, sabahımız heç olmaz. Mən demək istədiyim budur. Tamam. Vicdanlı olmaq haqqı deməkdir. Düzgün, doğru olmaq deməkdir. Bu torpağa vicdanla xidmət eləmək deməkdir. Və əxlaq sahibi olmaq deməkdir. Sən çox şeyin sahibi ola bilərsən. Çox şeyin, malın, dövlətin, sərvətin, yüzlərlə kitabların, nəmnələrin, müəllifi filan hər şey ola bilərsən. Amma sənin milli əxlaqın və milli mənəvi dəyərlərə sayğın və hörmətin yoxsa və onun daşıyıcısı deyilsənsə, sən heç nəyin sahibi olacaq, ola bilməzsən, deməli sən vicdandan məhrumsan. Mən düşünürəm ki, Azərbaycan xalqı böyük bir tarixə və mədəniyyətə malikdir. Biz türk milləti olaraq böyük bir dünyanın, böyük bir mədəniyyətin sahibləriyik. Özümüzə dəyər verək. Özümüzə dəyər verək, özümüzə dəyər verəndə hər kəs bizi tanıyacaq və dəyər verəcək. Aydın müəllim, buyurun. Elə yaşayın ki, vicdan əzabı çəkməyəsiniz. Özünüzə yaxşı baxın, gələn həftə görüşmək ümidi ilə. Sağ olun.